valideynlər uşaqların tərbiyə və inkişafına birgə məsuliyyət daşıyır. Heç bir halda onlara etinasız yanaşmamalıdırlar. Unutmayaq ki, uşaqların valideynləri ilə birgə yaşamaq, onlardan qayğı görmək hüququ var. Gəlin, gələcəyimiz olan uşaqları sağlam mühitdə böyüdərək, onların hüquqlarını birlikdə qoruyaq. Unutmayaq ki, ailə mühiti hər bir uşağın təhlükəsiz mühitdə böyüməsi, hər tərəfli qayğı ilə əhatə olunması üçün əhəmiyyətlidir.